Türkiyə Silahlı Qüvvələri terrorçulara ağır zərbə vurub. Keçirilən əməliyyatlarda 18 PKK terrorçusu zərərsizləşdirilib. Bundan əvvəl Şanlıurfa sərhəd xəttində min atanlardan açılan atəş nəticəsində bir türk əsgəri şəhid olub, 4 əsgər isə yaralanıb. Türkiyə Milli Müdafiə Nazirliyinin məlumatında qeyd olunub ki, hücuma cavab olaraq keçirilən əməliyyatda şəhidin qisası alınıb. 13 terrorçu məhv edilib, daha 5 terrorçu Suriyanın şimalında zərərsizləşdirilib. Bölgədə əməliyyatların davam edəcəyi vurğulanıb.